Bərdə rayon xəstəxanasında sözün əsl mənasında rüşvətxor həkimlər at oynadır. Onlar kasıb, imkansız, şəhid ailəsi demədən xəstəxana üst tutan hamıdan rüşvət tələb edirlər. Necə deyirlər? Pulunu ver, işini gördür. Əgər pulun yoxdursa, heç kim üzünə də baxmayacaq. Gördüyünüz bu uşaq Bərdədə terror zamanı atılan raketdən qorxaraq şəkər xəstəliyinə tutulub. Ailəsi xəstəxanaya üst tutsa da, bu uşağa heç bir yardım edilməyib. Əksinə, xəstəxanada onlara deyiblər ki, pulunuz varsa, övladınız yaşayacaq, yoxdursa, öləcək. Ümumiyyətlə, Bərdə rayon xəstəxanasına çox cübli xalat geyinən Nizami Mehdizadə baş həkim təyin edildiyi gündən vəziyyət çox acınacaqlıdır. O, hətta yaşamaq üçün gözünü 190 manata dikən ailələrdən belə rüşvət istəyib. Dövlət hər il səhiyyəyə külli miqdarda pul ayırır. Ancaq Hipokrat andı yerinə rüşvət andı içən bu cür həkim adına xələl gətirənlər həmin pulu yeyib doymur, üstəlik kəsibin cibinə də əl uzadır. Çalışın özünüzü qoruyun, yoxsa Allah eləməmiş bu cür həkimlərin əlinə düşsəniz, onlar sizi ömürlük ürək xəstəsi eləyəcəklər. Bərdə xəstəxanasında baş verən özbaşınalıqlarla bağlı məlumat verəcəm. Xatırladım ki, ümumiyyətcə Bərdədə xəstəxana olub rüşvət yuvası. Kasıb demirlər, imkansız demirlər, acından ölən demirlər, yazıq demirlər, xəstə demirlər, şəhid ailəsi demirlər. İstənilən bir şöbəsində baş kəsirlər. Və bugün bunun bir bariz nümunəsini mən göstərəcəm. Hətta 10 gün bundan qabaq. Mən, şəxsən məni Bərdədə tanımayan bir insan yoxdur. Mən öz uşağımı, deməli, Bərdə xəstəxanasında rentgenlə keçirdim. Xalit həkimlə rentgen mənə məcbur elə ki, 20 manat verəcəksən. Verməsən, mən səni rentgenlə keçirtməyəcəm balanı. Mənim xəstə təsəvvür elə, müharibənin qızğın bir çağında uşağım qaça-qaça yıxıldı, ayağında problem yarandı və onlar məndən o pulu almayınca əl çəkmədilər. Və mən məcbur olduğum o müharibənin o odlu alovlu bir vəziyyətdə həmin pulu verdim. Ümumiyyətcə bu Nizami həkim, bu Bərdəyə baş həkim təyin olunanda düzdür. Ondan qabaqki da heç bir tərribaşlı adam deyildi. Amma bu Nizami təyin olunandan bəri belə isə rayonun xəstəxanasında vəziyyət acınacaqlı olub. Təsəvvür elə acından ölən, heç 190 manatını alıb virus vaxtı dolanan bir ailədən uşağının doğumu üçün 500 manat rüşvət istəyirdilər. Mən o pulu onlara qoymamışam almağa. Və yaxud acından ölən bir ailə vardı, uşağı xəstə doğuldu. 150 manat bundan doğuma görə pul almışdılar. Mən o pulu onlara qaytatdırdım. Mən ümumiyyətcə bu dövlət orqanlarına, hüquq-mühafizə orqanlarına, bu Bərdə xəstəxanasına bir əlat çəkməklərini xahiş edirəm. İnan ki, orada uzidən tutmuş, orada bir həkimin adi bir baxmasından tutmuş, rentgenindən tutmuş, digər, hətta pensiya tamamilə bir fərqli bir məcaraya getdi. Pul almasalar mümkün deyil. Mən o boyda xəstəxanada cəmi cümlətanı bir Mehdi həkim var, Mehdizadə, poliklinikada, baş həkimi. Onun vasitəsini, bir dənə onun vasitəsini mən yüzdənlə insana yardım elətdirə bilərəm, pulsuz. Ondan başqa heç qismində insanlara kömək eləyə bilər. İndi danışacağım ailə isə Bərdədə terror zamanı atası uşağını götürüb, başını qırdırmağa gedəndə, atılan, özünüzlə danışın. Mərmə əsasında uşaq qorxub. Qorxub, uşaq qorxub, şəkərə düşüb, uşağa pensiya vermirlər Bərdə xəstəxanasında. Dava dərman verilmir. Dava dərman vermirlər. Açıq şəkildə valideynə deyirlər ki, Zülfiyyatlı katibə deyir sizə, eləmi? Zülfiyyatlı, ananı da çək, atanı da çək. Deyir ki, rüşvət verməsən, sənin uşağını qeydiyyətə saldırmayacaq. Pulunuz varsa deyir, uşağınız yaşayacaq, yoxsa uşağınız öləcək. Niyə nəsə, mən də kəsib bir adam. Bax, belə bir vəziyyətdə yaşayırlar, bax, belə bir durumda yaşayırlar. Heç Bərdənin baş həkimi, Mehdi, nədir onun familiyası yadına zəni, Mehdizadə Nizami, heç xəcalət çəkirmir. Belə vəziyyətdə, betonda, bax, bu betondur. Burada yaşayan ailədən. Hansı hesabla sən rüşvət istətdirirsən? Sənin rəhbərliyi etdiyin xəstəxanada mafiyozluq başalıq gedir, kriminaldır. Ay kişi, məni kimi adam 20 ildir Bərdədə jurnalist qayna məşğul olan, zəhmət olsa biraz araldırım virusa görə. 20 ildir jurnalist qayna məşğul olan Bərdədə tanınan bir adamlar məcbur eləyib uşağına 20 manatı almayınca rentgenə göstərməyən, rentgenə buraxmayan bir səhiyyədə
Bu kadar özbaşınalık olmamalıdır. Utanırsınız. Bütün dünya Bərdənin, Bərdədə baş vermiş terrordan danışır. Siz o terrorun, bak bu uşaq dur ayağa gel benim yanıma. Bu terrorun qurbanından, daşın üstünde oturan, evin içinde kutqayla duran adamlar senin həkimlerin rüşvət istəyir. Ayıbdır. Mən bezmişəm. Bir dənə insana kömək eləmirsiniz siz. Xəstələr... Bir keçə dəvə bir çəkiliş eləmişdim. Ananın qucağında şöhrət həkim deyir ki, ma 15 manat yer. Hansı həkiminizdən deyim, hamısı bir-birindən 5 metr rüşvət qordu. Doğum evində rüşvət qorub başlıq gedir. Travmatologiyada rüşvət başlıq gedir. Digər uşaq xəstəxanasına rüşvət başlıq gedir. İnsanları incidirsiniz. İnsanları biz vəziyyətində bu boyutda dövlət sağ olsun. Pul ayırır, səhiyyə pul ayırır. Amma siz məhv eləmişsiniz xəstəxananı. Ancaq rüşvət, ancaq rüşvət, ancaq rüşvət. Pul verməyənin başın yarısınız. Belə Allahsızlıq mı olar? Bu uşağın neyi var ki sağa versin? Bu daş evde ne var? Nizami gel, Mehdizade gel otur burada görüm oturabilirsin. Bak bu eğri üyülüp bolda oturabilirsin daş bolda. Niye insanları bu vəziyyətə salırsınız? Niye bu ananı, onsuz da bunu olup bunun balası bu şeker tutubdu bu şeyde, qıratı atılanda. Bəs yaxşı niye incidirsiniz bu insanı? Mən bir gücüm çatıb onun iğnəsini ala bilmirəm. Reseplər yığılıb ora. Buyur bak. O reseplər. Bak bunlar hamısı pulsuz verilməlidir sizə. Verilmir. Niyə vermirsiniz? Bak bu dərmanı qardaş. Pul vermişəm. Ay camahat bak buna. Bak bunlara 40 manat pul verib bir uşağım gücünə gətirmişəm. Bakıdan verilib bu. Mən bunu bir qismin almışam. 35 manat verib. Yarısını almışsın. İşte birini almışsın. Tüm şahım ölmedi. Kardeş ne istiyorsunuz özünüz? Fehra babayım. Yoldaşın ne istiyor? Evde o da yoktu. Yoktu. Ayıptı ya. Ayıptı. Ayıptı. Yığmışsan demeli Nizam Mehdizade. Kapsın ağzı yığıp 5 tane kızı gelini. Sesten küyde. Özlerinin kefinde. Özlerinin mazağında. Bir dənə insanı qəbul eləmirsiniz, bir insana dəstək durmuşsunuz, bir insanı kömək eləmirsiniz, bir insanın nə problemi nəsə, demə mən nə problemi alıram yoldaşıma görə. Onu mənə verməyə vermirlər, ha kişi. Deyirlər 30 manat verək. Sizdən 30 manat istəyirlər. Bəli, vermişik biz. Vermişsiniz? Verib Bakıya getmişik. Kimə vermişsiniz anam? Baş həkimə. Emin ol baş həkimin özünə. O, şey, sənət yazanların adı neydi, yadımdan çıxdı getdim. Kamil həkimə verdim. Bəli, keçətlərəm. Abi mənim sözüm yoxdur. Mən burdan təbibə müraciət edirəm, Ramin Bayramlıya müraciət edirəm. Mən Oktay Şinəliyevə müraciət edirəm. İnsanları bu vəziyyətə salmayın. Dövlətim sağ olsun, İlham Əliyev sağ olsun. Gün kimi səhiyyə tikdirir, gün kimi xəstəxanalar yaradır, bütün tam şəraitlə yaradır. Dərmanlar pulsuz gəlir. Ay qardaş, siz niyə bunu vermirsiniz buna? Nağara saparasız nəslinizə, o da xəstənin də haqqını yemək olar mı? Allahınız olsun, vicdanınız olsun. Ayıbdır, bəsdir ta. Niye bu adam bana zeng elmedi? Tanıştığın var senden. Yok, hiç bir tanıştığım. Zeng elədin. Dedin benim balama böyle müsibet eliyle. Gelmişim. Bəli. Zeng elin kimden? Geldin mi kafı var? Bəli. Çok sağ ol. Teşekkür ederim. Tam temennasız gelmişim. Ben bir istekan suyu içmemişim ki. Yok, yok. Ne olur canı çıkır. Ben acından ölen adam. Bir vatandaşın bu cür kaygı göstermişse. Siz o milyonlarla niye kömür eləmirsiniz bu insanlara? Ben bir de. Niye incidirsiniz bu insanları? Ne vaxta kadar bu insanların başına bu kılınç eləyəsiniz? Dedi ki, eliniz gəlbidi gedin hara qoyursunuz, qoyun, bir də sizə dedi, pulunuz varsa qoymayın uşağınızı elə, gedin uşağınızı dirildin. Bir dənə uşaq xəstəxanası arasında mənə ən çox yardım edən Namıq həkim olur. Namıq həkimə təşəkkür edirəm. Çünki mənim uşağıma ilk yardımı o eləyib, qoymayıb uşağımı ölə. Dedi, götür Bakı uşağımı. Uşağın burada qalda öləcək. Bakıda da sağ olsun, Bakının 6 saylı doktoru, çox sağ olsun. 6 saylı gənclikdə, 6 saylı xəstəxanada Zülfiyyə həkim baxır. Hal-hazırda da gündəlik uşağın hər bir dərdinə də maraqlanır. Təşəkkür edirəm. Mən inanıram ki, biraz da düzdə emosiyalı oldum. Mən inanıram ki, bu dövlət orqanları, hüquq mühafizə orqanları bu Bərdə xəstəxanasına bir əlac eləyəcəklər. Mən inanıram. Bax, o tək xəstəxananın özünün tərkibində olan bölmələrə də, şöbələrə də bir əlac eləyəcək. O doğum evinə, o necə deyərlər, şəkər şöbəsinə, o nə bilim, travmatologiya, o cərrahlar, o ədalət həkim var, ilahi. Pul almayınca, rüşvət almayınca insandan əl çəkmir. İlahi, orada nələr var, onu gərək kamera qoyalar, gözlərlə canlı şahid olalar. Mən inanıram ki, dövlət orqanları, hüquq mühafizə orqanları məhz bunların çarəsini qılacaq. Bu Bərdəni bu bəladan qutaracaq. Bax, bu Nizami Mehdizadənin bəlasından qutaracaqdır. Mən inanıram. Çünki o rəhbəri, düz deyir, Rəhanadır, ondan qabaq ki, Allahın bir betəri olubdur.
Ama ben inanıram ki bu daha bundan beterde olası değil. Teşekkür ederim.